Azərbaycan Xalq Cəbhəsi partiyasının sədri Əli Kərimlinin müşaviri Məmməd İbrahim Əli Kərimlinin xəsarətlərinin fotosunu yayıb. O bu barədə məlumatı Facebook profili vasitəsilə paylaşıb. Məmməd İbrahim bildirib ki, Əli Kərimli fotonu WhatsApp vasitəsilə oğlu Türkel Kərimliyə göndərmək istəyərkən səhvən ona göndərib. Fotodan göründüyü kimi AHCP sədrinin başında çoxlu tikiş var. Əli Kərimli bu xəsarətləri ona polisin yetirdiyini bildirib. Prokurorluq isə bu olaya qeyri-adi şərh verib. Qurumdan bildirilib ki, Əli Kərimli iki polisə xəsarət yetirib. Daha sonra isə avtobusda bilərəkdən başını dəmir barmaqlıqlara vurub.